Gaziler de şehidin şahidi olarak Azerbaycan Respublikası şehidlerle eller ve muharebe veteranların yurtlar müdavrası İçtimali Değişik İvan Şehir Teşkilatımız adına bizim şehir olanın atalarının karşısında baş edildik. Bizim de borcumuz ki bu günler biz kişilik olsa bir tebrik olunan ben bazısı tebrik ediyorum. Güzel oğul, cesaretli oğul büyüttüğüze göre. Allah rahmet versin. Bizim izzet varımız. Allah rahmet versin. Mekanımız cennet olsun. Mekanımız olsun inşallah. Ben Abdullahzade Sanat, Şehit Abdullahzade Sanat Analasıyam. Biz bizim buraya Nizat'ın hanım dünyaya yetişmişiz. Başta Nizat olmakla bütün şehitlere ruhu şad olsun, yerleri cennetli olsun. Biz analara Allah sabir versin. Benim oğlum da herkesiydi, tekrarlıydı. Çatın da olsa deyə bilərəm ki, tam balamla fəxri edirəm. Nizat kimlərin, hamı bizim başımızın tarzıdır. Onları döyəldim, ananın əlindən öpürəm. Ona səbir edirəm, bütün analara. Allah şəhidlərinizə rəhmət edəsin, anam. Allah şəhidlərinizə rəhmət edəsin. Amin. Allah hər birimizə səbir edir. Hamısı bizdən ötürü can verir. Gələcək nəsr üçün tarif yazan bizim şəhidlərimiz. Bu günlərim bizlər üçün. Devleti üçün tarih yazan şehitler oldu. Ali Başkomandanımızın mənfur düşmən üzerine əks hücumu nəticəsində bizim evlatlarımız öz qanları ilə tarih yazdılar. İstər cəbhənin Qaraxanbəyli istiqamətindən başlayan döyüşləri və Laçın koridor istiqamətində gedən döyüşlər bizim Qarabağımızın açarı olmuşdur. Bizim bu oğullar düşmən əlində olan Qarabağ açarını öz qanları ilə aldılar, öz canları ilə aldılar. Hər birimiz fəxr etməliyik ki, bu günlərim bizim oğullarımızın sayəsində gələcək nəsil öz firavan günlərini yaşayacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hər birinizə başsağlığı verirəm. Ucarın da yetiştirdiği oğullar sayesinde torpaqlarımız azad olunub ve milletinden, devletinden asılı olmayarak bugün Azerbaycan'da öz vətənpərvərliyini bütün dünyaya sübut eden bizim müəyyən devlet ve milletler var. Onlar da öz vətənpərvərliyini bugünlerin bizim için, Azerbaycan devleti için bir defa düşmene sübut etdi ki, bəli, Azərbaycan torpağında kimler yaşayırsa, onlar bu torpağın qədrini ve qiymətini, devletinin qiymətini bilməlidir. Öz canları, öz qanları bahasına bizim evlatlarımız, bir qeyd etdiyim kimi, her cürə imkanlardan istifadə edərək o torpaqlarımızı azad etdilər. Və mənim də oğlum düşməni tam öz üzərinə bıraxaraq, düşmənlə bərabər, əl qumbarasına istifadə edərək, düşmənləri məhv edib öz şəhidli zirvəsində. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Və Ali Başkomandanımıza can sağlığı versin ki, bu günlərim istər vəzifəsindən, istər vəzifəsindən asılı olmayaraq hər bir kəsə vətənpərvərlik necə olduğunu və bizim bu şəhidlərimizin öz qanları bahasına onlara sübut edir və öyrədir ki, Azərbaycanda yaşayan hər bir kəs Azərbaycan vətəndaşı olmalıdır. Xəyanətçi olmalı deyil. Allah şəhidlərimizə rəhmət eləsin. Onu demək istəyirəm ki, Allah cəm şəhidlərimizin şəhadətini mübarək eləsin. Valideynlərə səbir versin. Vətən sağ olsun. Başqa sözüm yoxdur. Nə deyəsin?
Nizat qardaşımıza rəhmət eləsin. O, bu an ən yüksək məqamdadır, zənnətli məqamındadır. Dün 44 günlük müharibə bizə çox şey öyrətdi. Necə ki, Nizat kimi qəhrəman oğulları biz tanıdıq, onların timsalında qəhrəman atalar və anaları tanıdıq. Düğünləri onları yetişdirən analar var, Zümrə ana var, ona vətənpərvərlik ruhun aşılıyı, vətənpərvərliyi öyrədən analar var. Düğünləri biz rahat gəziriksə, bizim övladlarımız rahat təhsil alırsa, düğünləri biz rahat işə gedib evə gəliriksə, bunu Nizat kimi oğlanların, onun timsalında bütün şəhidlərin, qəhrəmanların sayəsində edirik. Allah Nizat qardaşımıza rəhmət eləsin. O düğünləri Zümrüt anaya minlərlə, milyonlarla oğul qazandırdı. Neçə insanın həyatını xilas elədi, can verdi həyatlara. Bugünkü günü Nizat kimi insanlar bütün dünya tanıdı. Bugünləri bizim süzayətimizi, gücümüzü bütün dünya gördü. Biz 44 günlər illərin qalmış məsələləri həll elədik. Bugünləri Allah Nizat qardaşımıza rəhmət eləsin. Bugünləri biz də onun Zümrüt ananın oğluyuq. Allah rəhmət eləsin. Şatırlarda görüşürüz. Sayın abi eşitliyim. İnci gelin görüşüm onunla. Sağ olun. Biz vermiştik sizden. Sizden razı olsun. Yada dedim ki, sayın oğlum, kısası mənim oğlum aldı. Mənim oğlum. Sen de razı olsun. Oğlum kısasını ilave olarsa, oğlanı atasın yandır. Allah sizden razı olsun. Sağ olun. Gözümüz de yeriniz. Sağ olun. Allah köməyiniz olsun. Allah size can sağlığı. Sağ olun. Allah razı olsun sizden. Əncəli Teymurumun anası bu 44 günlük müharibəsinin birinci təməlini aprel döyüşlərində aprel döyüşçüləri qoydular. 44 günlük müharibə başladı, şükür Allaha. Şəhid olanların qisasını artıq dərəcədə düşməndən alıblar. Bizim bu balalarımız. Allah onları rəhmət eləsin. Sağ qalan qazilərimizə də Allah həmişə şəfa versin. Mən həmişə demişəm, mən bir ana deyiləm, mən elə bir bütün şəhidlərin anasıyam. Bütün şəhid analarına sağ diləyirəm. Bütün şəhidlər mənim öz balam kimi onlarla istəyirəm. Allah onların ruhunu şad eləsin. Allah bütün şəhidlərə rəhmət eləsin, bütün şəhidlər torpaq üstə, namus üstə, qeyrət üstə şəhid olublar. Biz heç bunları yaddan çıxartmamalıyıq. Əbədi bu bizim ürəyimizdə bir damğadır. Bütün şəhid anaların ürəyində şəhid övladları bir damğadır. Ömür boyu o damğa sağalmayan bir damğadır. Biz də onların adını qurmalıyıq. Gələn cavanlar, gələn gənclər bizim şəhidlərimizdən öyrənək götürməlidir. Necə bizim şəhidlərimiz bu torpağı, bu dövləti qurudular, bizim gələn cavanlarımızda, gənclərimizdə istəyirəm elə bu dövləti, bu torpağı, bu qeyrəti, bu namusu axıra qədər qorusunlar. Biz Pəncəlinin atasını yasına gəlmişdik. Şirvan anaları, ataları, şəhid anaları, şəhid ataları gəlmişdiniz. Siz Pəncəli Teymurovun muzeyində siz mənə böyük bir təsəlli verdiniz. Dediniz ki, bizim övladlarımız sizin övladlarınızın qanını, qisasını lazımı dərəcədə alıblar. Allah sizdən razı olsun. Ürəyin üstünə, arxanı qoya bilərsən beləsinə. Rahatlanırsan ki, oğlumun qanı yerdə qalır. Mən oğlum, sən oğlun qanı 100 qat artanasını alır. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Allah sizdən də razı olsun. Anam, onu niyə görə deyirəm? Mənim oğlum o xüsus təyinatlara seçiləndə gəldi Pəncəli Teymurun, bir də ki, Murad Mirzəyevin adını çəkdi. Dedi ki, biz komandir seçəndə bizi ki, gedirsiniz, gedmirsiniz. Dedi ki, Pəncəlinin, bir də Murad Mirzəyevin intiqamı kim alacaq, qisasını kim alacaq, onların qanları yerdə qalacaq. Deyir, harada biz yığdığımız batalyonun komandir, təkcə mən çıxdım, deyim ki, mən alacaq. Başqa zora köbut açımı deyirlər ki, eşyə minməyə bir ayıb, düşməyə bir ayıb. Deyir, çətin daha birdən kesə bilməzsən, sonra sətin yaxşı düşməsin, o saldatlar əsgərlərin arasında nüfuzdan düşərsən. Dedi ki, yox, mən kesəcəm.
Allah onu keçdi de. Sonra biz getirdik onun hərbi xidmət qulluğu yerini, gördük uşaq yoxdur. Onun cəbhə yolu, əsgər yoldaşları deyir ki, haradasınız Zeynal? Deyir ki, o getdi xüsusi təyinatlıya sınaqdan keçməyə. Yoldaşı məndən soruşdu geri qaydanda keçəcək. Dedi ki, dedim ki, keçəcək. Oradakı əsgər yoldaşlar dedi, bir həftə, iki həftə, bir ay qayıdıb gələcək, keçə bilməyəcək. Yoldaş məndən soruşdu ki, keçəcək. Dedim ki, keçəcək. Nə bilirsin, dedim ki, mənim oğlumdur, keçəcək. O bütün o ağrılara, acılara, istirablara, aclığa, kətdə böyüyən dedim. Bəlkə canavardan başqa qabağına hansı vəhşi heyvan çıxsa, onu mütləq məhv eləməlidir. Aclığa da dözəcək, soyuğa da dözəcək, hissəyə də dözəcək. Dözdü də, keçdi də, getdi sənin oğlun qanına. Allah Allah, rahmat eləsin. Siz onun haqqında mənim üçün danışanda, mən onu elə pəncərə kimi görürəm. Hı. Onun da qanına alıb, sən arxana alıb. Bilirsiniz, niyə onu pəncərə kimi görürəm? Pəncərə həmən məktəbə gedəndə, pəncərənin boyu 1 santi çatmayıb. 1 santi boyu çatmayıb. O qədər onun ürəyində vətənpərvərlik olub, o 1 santi boyu düşünüb necə düzəldim, necə boyu düzəldim ki, mən gedim bu yola. Qardon kəsib. Ayaqqabının içərisinə qoyub, coramın içərisinə qoyub. Ayaqqabının içərisinə qoyub, həmən o 1 santini... O başımıza gələ biləsən şeyini. Hə, o qardonla 1 santini düzəldib, həmən o vətənpərvərlik məktəbinə yola düşüb.